Siyasi prosesləri dəyərləndirmək üçün bugün sizin görüşünüzə gəlmişik. Axşamınız xeyir olsun. Efirdə DTV aktualdır. Böyük məmnuniyyətlə bugünkü efirimizin qonağını sizə təqdim edirəm. Qonağımız Milli Məclisin deputatı akademik Ziyad müəllim Səmədzadədir. Ziyad müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Dünya televiziyasına xoş gəldiniz. Öncə istərdim 15 iyun tarixi ilə bağlı sizə bir sual verim. 15 iyun Milli Qurtuluş gününə gedən yol Ziyad Səmədzadənin baxışında. Əvvəla dəvətinizə görə çox təşəkkür edirəm. 15 iyun Azərbaycan xalqının tarixində əbədi yaşar bir gün olacaqdır. Çünki məhz 15 iyun 1993-cü ildən başlayan hadisələr göstərdi ki, Ulu Öndər Heydər Əliyevin Azərbaycan dövlətinin qorunması istiqamətində müəyyən etdiyi strategiya çox dəqiq Azərbaycan xalqının milli maraqlarına cavab verən bir siyasət olub. Seri dağıldıqdan sonra müstəqilliyin ilk illərində Azərbaycanda çox ağır bir vəziyyət yaranmışdı. Baxmayaraq ki, Sovet dövründə Azərbaycanda böyük iqtisadi potensial, elmi texniki potensial yaranmışdı. Amma müstəqilliyin ilk illərindən başlayaraq bu potensial sürətlə dağılmağa başladı. Ölkədə hərc-mərclik başalıb gedirdi. Özünü islahçı kimi göstərən insanlar, bir sıra ziyalılar, ictimai xadim desək olar, ictimai xadim, dırnaq içərisi ictimai xadimlər, müstəqilliyin ilk illərində Azərbaycan iqtisadiyyatının sürətlə dağılması üçün demək olar ki, hər şey etdilər. Sizə konkret rəqəmlərlə desək, Azərbaycan iqtisadiyyatı 93-cü ilin birinci yarısında 91-ci ilə sizdən dəfələrlə azalmışdı. Əvvəla SSRİ miqyasında düzgün olmayan qərarların qəbul edilməsi, qiymətlərin birdən-birə liberallaşdırılması bütövlükdə müttəfiq respublikaların, o cümlədən Azərbaycanın da iqtisadiyyatına ciddi bir təsir göstərirdi. Elə bir vəziyyət yaranmışdı ki, Azərbaycan özünün müstəqilliyini itirmək təhlükəsi ilə üzləşmişdi. Bir tərəfdən erməni işğalına məruz qalmış ərazilərimizin genişlənməsi, yüz minlərlə qaçqınların öz yurd yuvalarından didərgin düşməsi, ölkə daxilində sabitliyin olmaması, bütün bu proseslər Azərbaycan iqtisadiyyatı üçün çox ağır bir vəziyyət yaratmışdı. Əgər Ulu Öndər Heydər Əliyev ikinci dəfə hakimiyyətə gəlməsəydi, təbii ki, Azərbaycan öz müstəqilliyini bir mənalı şəkildə itirəcəkdi. 1993-cü ilin iyunun 15-də Ulu Öndər Heydər Əliyev Ali Sovetin sədri seçildi. Və Ali Sovetin sədri seçilməsi ilə əlaqədar olaraq o parlamentdə çıxış etdi. O, Heydər Əliyevin hər bir çıxışı, hər bir cümləsi Azərbaycanın müstəqilliyinin qorunmasına yönəlmişdi. Heydər Əliyev sistemli şəkildə Azərbaycanda olan ağır vəziyyəti təhlil etdi. O göstərdi ki, Azərbaycan bir gün ağır vəziyyətdədir. Biz tamamilə kənarda qalmışıq. Torpaqlarımız işğal olunub, qaçqınlarımızın əhval-ruhiyyəsi, iqtisadiyyatımız dağılıb, Azərbaycanı heç kim tanımaq istəmir. Belə bir şəraitdə Heydər Əliyev xalqa müraciət etdi. O müraciət bir mənalı şəkildə onu göstərirdi ki, Heydər Əliyevin Azərbaycanın gələcəyi barədə düşünülmüş siyasəti var. Heydər Əliyev ilk növbədə çalışırdı ki, ölkədə siyasi sabitliyi təmin etsin, vətəndaş müharibəsinin qarşısını alsın, ictimai sabitlik təmin olsun, qonşu ölkələrlə münasibətlər yeni prinsiplər əsasında qurulsun və ən başlıcası ölkədə sülh təmin edilsin. Bu fikirlər 3 oktyabr 1993-cü ildə bir daha geniş şəkildə Cənab Prezident tərəfindən ifadə olundu. Siz bilirsiniz ki, Ali Sovetə rəhbərlik etdiyi dövrdə o Gəncəyə getdi. Qiyamın qarşısını aldı. Əl-İkram Ümmətov Talış-Boğan Respublikası yaranması prosesi var idi. Azərbaycana bu da böyük qurma işidir ki, qurma bir işidir ki, Azərbaycanı parçalayan qüvvələr var idi. Heydər Əliyev bunların hamısının qarşısını aldı və ölkədə əminəmanlıq yaratmaq üçün böyük işlər gördü. Ona görə o yoldan, 15 iyundan arxada qalan illərə baxdıqca bir daha Ulu Öndər Heydər Əliyevin dahilini şahid olursan, borc ağır vəziyyətdə yaşayan,
ölkə iqtisadiyyatının yarıdan çoxu dağılan bir ölkə, bugün Azərbaycan dünya ölkələri içərisində özünün apardığı siyasətə görə, özünün qurduğu beynəlxalq əməkdaşlıq sisteminə görə qabaqcı ölkələrdən biri kimi tanınır. Yəni 1993-cü il 15 iyun, 2023-cü il 15 iyun. Böyük bir fərq var. Bu 30 il ərzində böyük fərq var. Bəli. Ulu öndər Heydər Əliyev Azərbaycanı o gündən onun müəyyən etdiyi siyasət Heydər Əliyev Azərbaycanı o ağır gündən bu gün dinamik inkişaf edən, dünyada söz sahibinə çevrilən, ölkəsinin ərazi bütövlüyünü təmin edən bir dövlətə çevrilmişdir. Təbii ki, o dövrdə Heydər Əliyevin siyasəti haqqında çox danışmaq olar. Ancaq mən onu demək istəyirəm ki, Ulu Öndər Heydər Əliyevin Azərbaycan xalqı qarşısında tarixi xidmətləri çox böyükdür. Ən böyük xidmətlərdən biri ondan ibarətdir ki, o bütün fəaliyyəti dövründə Azərbaycanın milli maraqlarını, Azərbaycanın milli təhlükəsizliyini, Azərbaycanın iqtisadi təhlükəsizliyini təmin etmək üçün bir siyasəti müəyyən etdi. Və bu siyasətin də strukturu barədə çox danışmaq olar. Əsrin müqaviləsinin bağlanması, xarici investorların Azərbaycana gəlməsi, Azərbaycanda azad bazar münasibətlərinin qurulması, sərt planlaşma sistemindən azad bazar münasibətlərinə keçilməsi sisteminin qurulması, qanunvericilik bazasının yaradılması, strateji dahillərinin həyata keçirilməsi və Azərbaycanın dünyanın aparıcı ölkələri ilə əməkdaşlığı qurması, bütün bunlar Azərbaycanın gələcək inkişafı üçün möhkəm baza yaratdı və bugün də biz bu siyasətin uğurlu nəticələrini görürük. Bəli, bugün biz bu aparılan siyasətin uğurlu nəticələrini görürük, tam doğru söylüyorsunuz. Ulu Öndər Azərbaycanın gələcək siyasətini, o yolu Azərbaycan xalqı üçün, Azərbaycanın gələcəyi üçün qurdu və Azərbaycan bugün. Biz 44 günlük müharibədə zəfər qazandıq, uğur qazandıq, qələbə çaldıq və Azərbaycanımız bugün dünyada söz sahibidir. Bəli. Azərbaycanımız bugün qazandığı uğurlarla öz sözünü deyir. Liderimizin səsi ən yüksək tribunalardan gəlir və hamı da görür, bütün o dünya liderləri də görür ki, bəli, cənab prezidentin dediyi söz onun gördüyü işidir. Buyurun. Heç şübhəsiz. Cənab prezident 2003-cü ildə andışma mərasimində deyir ki, mən Ulu Öndər Heydər Əliyev siyasətinə sadiq qalacağam. Çünki bu siyasət Azərbaycanın xoşbaxt gələcəyinə təmin etmək üçün hazırlanmışdır. Baxın, görün, Heydər Əliyev 1993-cü ildə deyirdi ki, qaçqınlarla görüşəndə deyirdi ki, gün o gələcək ki, biz bu bayramı Şuşada, Ağdamda, bəli, Kəlbəcərdə, Laçında, Füzulidə, Cəbrayildə qeyd edəcək. 30 il bundan qabaq Heydər Əliyev ağır bir vəziyyətdə olan ölkənin prezidenti qaçqınlarla görüşündə, qaçqın və köçkünlərlə görüşündə bunu deyir. Baxın, görün Heydər Əliyevin uzaq görən siyasətinə. Ona görə də bugün Azərbaycanda aparılan siyasətin kökündə Heydər Əliyevin baxışları durur. Baxın, hansı bir tədbirdə, böyük tədbirdən danışırıqsa, biz orada Heydər Əliyevin siyasətini, xəttini görürük. Bəli. Azərbaycan son 20 ildə böyük bir yol keçdi. Heydər Əliyev siyasətinə sadiqlik nümayiş etdirərək Azərbaycanda regional inkişaf proqramları uğurlu həyata keçirilir. Heydər Əliyev siyasətinə sadiq qalaraq Azərbaycan güclü bir ordu yaratdı. Heydər Əliyev siyasətinə sadiq qalaraq Azərbaycanda neft strategiyası ilə əlaqə yanaşı qeyri-neft sektorunun inkişafı istiqamətində cəsarətli addımlar atılır. Baxın, görün, 44 günlük zəfərdən sonra Azərbaycanda həyata keçirilən iri miqyaslı layihələrin mahiyyətində. Bugün böyük qayıdış dövlət proqramı həyata keçirilir. 1990-cı illərdə 2000-ci ilə qədər Azərbaycan büdcəsi 1 milyard dollarda deyildi. Bugün artıq biz bugün böyük qayıdış proqramı çərçivəsində İşğaldan azad olunmuş rayonlarımıza 6,5 milyard manat pul ayırırıq. Bu nəyi göstərir? Bu onu göstərir ki, biz heç kimdən borc almırıq. Heç kimdən
ağır şartlarla borç almırıq ve müracaat etmirik. Eksine Azerbaycan borç alan ülkeden borcu veren ülkeye çevrilip. Ben bir çok maraklı bir baktı diyeyim. 1997 yılında Ulu Önder Heydər Əliyevle sual verirler ki, siz 71 milyon dolarlık kredi almışsınız. Onu qaytarmaq vaxtı ilə qədər hansı məsələlər var? O cavab verir, bəli, biz 71 milyon dollar kredit aldıq ki, əhalimizi buğda məhsulları ilə təmin edək. Çətinlikdir, azlıq şəraitində yaşayırdıq, aldıq bunu. Amma deyir, sonra əlavə ala bilərsiniz ki, yox, ağır şərtlərlə biz almağa imkanımız yoxdur. Mən xahiş edəcəyim ki, qalan borcumuzu müəyyən müddətdən sonra məsələsi həll olunsun. Yəni, baxın, 97-ci ildə 71 milyon dollar kredit alan ağır şərtlərlə Azərbaycanın bugün valyut ehtiyatları 70 milyard dollara çatır. Azərbaycan borc alan ölkədən, borc verən ölkəyə çevrilmişdir. Bax, budur bizim siyasətimizin ən böyük zirvəsi. Bəli. Biz borc alırdıq, indi isə borc veririk. Qarabağı da öz gücümüzlə, öz maliyyə imkanlarımızla bərpa edirik və bəli, bərpa da edəcəyik. İqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir. Bu fikirləri Ulu Öndər vaxtı ilə söyləyib və bu fikirlərin də nəticəsini yaşadığımız bu günlərdə də biz görürük. Cənab Prezident hər zaman əlamətdar günlərdə işğaldan azad olunmuş torpaqlarda olur. Biz hər zaman bunu görürük. Bəli, bəli. Və qürur duyuruq, onun çıxışlarını izləyirik, onun verdiyi mesajlar nəinki Ermənistana göndərdiyi mesajlar, bütün dünyaya verdiyi mesajlar, biz bunları izləyirik, görürük, qürurlanırıq. Və hər gedişində də nəyin şahidi oluruq? Açılışlar, görüşlər, böyük qayıdış, insanlarla olan səmimi münasibət. Eyni zamanda dünyaya, bəli, bəli, mesajlar. Bəli, dünyaya verilən mesajlar. Gəlin, böyük qayıdışdan da danışaq. Heç şübhəsiz. Əvvəla, Cənab Prezidentin böyük qayıdış proqramı dünya miqyasında rəqabətə dözən bir proqramdır. Dünyada müharibələr olur, dağıntılar olur, o dağıntılardan dağıntıların bərpası ilə bir müddətdən sonra hökumətlər məşğul olurlar. Və bu əksər proqramların, belə bu kimi proqram, belə hadisələrin aradan qaldırılması üçün dövlətlər, ölkələr xaricə müraciət edirlər, borc alırlar. Azərbaycan nadir ölkələrdən biridir ki, bu qədər dağıntı erməni vandalizminin nəticələrini Azərbaycan hökuməti öz gücü, öz maliyyə imkanları hesabına qaldırır, aradan qaldırır. Böyük qayıdış proqramı Pütövlükdə Qarabağ İqtisadi Rayonunun, Şərqi Zəngirizir və Qarabağ İqtisadi Rayonunun yeni prinsiplər, müasir tələblər baxımından dirçəlişi deməkdir. Qarabağ və Şərqi Zəngəzur İqtisadi Rayonu bir müddətdən sonra ölkə iqtisadiyyatının ən azı 7-8 və 10 illiklərdən sonra 10%-dən çox məhsullu verəcəkdir. Orada kifayət qədər təbii resurslar var, kifayət qədər su ehtiyatları var, kifayət qədər torpaq ehtiyatları var. Ən başlıcası böyük iradə var. Cənab Prezident artıq bunu müəyyən edib. Bütün şəhərlərin iş vaxtı ilə işğal altında olmuş şəhərlərin baş planları hazırlanıb. Böyük quruculuq işləri gedir. Ən böyük maneələrdən biri təbii ki, ərazilərin minalardan təmizlənməsi məsələsidir. Bəli, bəli, bəli. Yəni, artıq böyük qayıdış proqramına start verilib. Ağalı kəndində artıq insanlar yaşayır. Laşında, bu yaxınlarda Laşından Cənab Prezidentin Laşına səfəri, orada gördüyü işlər, o görülən işlər barədə. Bütün işləri də şəxsən özü nəzarət edir. Bilavasitə onun nəzarəti altındadır. Çünki Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının dirçəlişi və orada görülən işlər eyni zamanda dünyaya bir mesajdır. Bəli. Baxın, erməni vandalizminə məruz qalmış, xarabalıqlara döndərilmiş Azərbaycan torpağında yeni bir həyat başlayır. Bizim kifayət qədər maliyyə resurslarımız var, bizim kifayət qədər texniki, elmi texniki potensialımız var. Ən böyük qüvvəmiz isə iradədir. Bəli. Azərbaycan torpağının çiçəklənməsi naminə aparılan quruculuq işləri. Şuşada da bir çox işlər görülür, Şuşaya da qayıdışa hazırlıq işləri gedir. İllərin o həsrətinə son qoyulur. Bəli, bax, bu qazanılan uğurlar, görülən işlər.
İndi də istərdim ermənilərdən danışaq. Ermənilərin Qarabağda israr etdiyi beynəlxalq mexanizm təklifinin arxasında əslində nə durur? Mən hesab edirəm ki, bu boş cəfəngiyatdır. Ermənilərin bu kimi təklifləri də heç vaxt öz əksini tapmayacaq. Ermənilər çalışırlar ki, ən iyrənc üsullarla sülh danışıqlarına, sülh müqaviləsinə mane olsunlar. Ermənistan Fransaya arxalanır, Fransanın təhriki ilə bu istiqamətdə mesajlar verilir. Təbii ki, cənab prezident dəfələrlə bəyan edib ki, heç bir beynəlxalq mexanizmlərdən burada söhbət getməz. Azərbaycanın özünün konstitusiyası var, Azərbaycan çox millətli dövlətləri diyarıdır, multikulturalizm dəyərləri burada qorunur. Heç bir ölkənin əhalisinə, Azərbaycanda yaşayan hamısı insanlar Azərbaycan konstitusiyası əsasında yaşayacaqlar, onların da inkişafına heç bir maniyyə törədilməyəcək. Ona görə də bu ermənilərin növbəti çirkin bəzi istəkləri ilə ürəklərində də qalacaq. Çirkin əməllərindən biridir, o da baş tutmayacaq. Aydındır. Hər iki ölkə üçün sülh əl çatandır. Biz sülh istəyirik. Bəs niyə sülh sazişi imzalanmır? Ermənilərin sülh sazişini imzalamamasının kökündə yenə də onun xaricdə olan havadarlarının tövsiyələri dayanır. Burada maraqlar toqquşur, Rusiya ilə Qərbin maraqları toqquşur. Erməni diasporu var, erməni diasporu 10 noyabr bəyannaməsini qəbul etmirlər. Bütün bunlar hamısı onu göstərir ki, erməni vandalizmi, erməni şavinizmi hələ də çirkin əməllərindən əl çəkmirlər. Ziyad müəllim, vasitəçilər də söyləyirlər ki, biz istəyirik tezliklə sülh sazişi imzalansın. Amma yenə də haradasa nəyin şahidi oluruq? Məsəl üçün, sülh məramlıların separatçıları dəstəkləməyini görürük. Amerika, Vaşinqtonun, belə deyək, erməniləri dəstəkləməyini görürük. Fransızlar eyni mövzudur. Yəni, onların maraqları nədir? Biz istəyirik, Cənubi Qafqazda sülh olsun, sakitlik olsun, firavanlıq olsun. Burada iri dövlətlərin maraqları var. Ən böyük maraqlarından biri ondan ibarətdir ki, Rusiyanı Cənubi Qafqazdan çıxartsınlar, Qafqazdan çıxartsınlar. Amerika, xüsusilə də Fransa bilavasitə ermənilərə dayaq olsunlar ki, onlar çirkin əməllərini davam etdirsinlər. Hər şeydən qabaq onu da nəzərə almaq lazımdır ki, Azərbaycan türk dünyasının samballı bir üzvidir. Türk dili dövlətlərin inteqrasiyası gündən günə güclənir. Ermənilər çox arzu edərdilər ki, Erdoğan Türkiyə prezidenti seçilməsin. Bəli. Ona ümid edirdilər ki, seçilməsinlər və biz də, yəni ermənilər öz çirkin əməllərini hakimiyyətə gələcək qüvvələrlə Azərbaycan əleyhinə işlətsinlər. Bir gün Azərbaycanın Türkiyə ilə dostluğu özü bir strateji bir qüvvədir. Artıq Türkiyə-Azərbaycan əlaqələri o qədər genişlənib ki, o artıq böyük bir qüvvəyə çevrilib. Bizim Şuşa bəyannaməmiz var Azərbaycanla Türkiyə arasında. Ona görə sülh məramlılarının da mövqeyində nə qədər müəyyən xoşa gəlməz hadisələr olsa da, bütün bunlar Azərbaycanın maraqlarını heç vaxt təsir edə bilməz. Cənab Prezidentin qətiyyəti ondan ibarətdir ki, Qarabağ Azərbaycandır. Qarabağ bundan sonra da Azərbaycan torpağı kimi inkişaf edəcək. Qarabağda başqa millətlərdən kim varsa onların da hüquqları qorunub saxlanılacaq. Azərbaycan inkişaf edən bir ölkədir. Cənab Prezident qeyd etdiyimiz kimi görülən işlərə şəxsən özü nəzarət edir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Ələt Azad İqtisadi Zonasının birinci mərhələsinin açılışında iştirak etdi. İstərdim bir iqtisadçı alim kimi, akademik kimi bu barədə danışaq. Mən bir iqtisadçı kimi çox sevindim ki, Ələt xüsusi iqtisadi zonanın birinci açılışı oldu. Bəli, birinci mərhələsinin açılışı oldu. Birinci mərhələsinin açılışı oldu. Heydər Əliyev vaxt ilə fikirləşirdi bunu. Ulu öndər Heydər Əliyevin də arzusu vardı elə 90-cı illərdə müəyyən zonalarda, müəyyən ərazilərdə yaradılsın. Amma onda şərait yox idi, reallıq yox idi. Ələt iqtisadi zonasının yaradılması isə bilavəsə Azərbaycanda olan investisiya mühitin yələ qədərdir. Azərbaycan iri miqyaslı kontraktlara imza atıb, Azərbaycan
dünyanın en aparıcı şirketleriyle əlaqələri var. Azərbaycanda investisiya mühiti yaxşıdır. Amma ələt iqtisadi zonasında isə yaradılan investisiya mühiti xarici ölkələrdən bura çoxlu investisiyaların cəlb edilməsinə şərait yaradacaqdır. Baxın, görün, burada dünyanın ən aparıcı zonalarında olan əlbəş şərait yaradılıb. Bir müddətdən sonra ələt iqtisadi zonasında zavodlar da tikiləcək, fabriklər də tikiləcək, Azərbaycanın ixrac potensialı artacaq. Ələt iqtisadi zonası Bakı Dəniz Limanı, Qədim İpək yolunun bərpası, Bakı Dəniz Limanı, bütün bunlar bütövlükdə kompleks şəkildə ələt iqtisadi zonasının normal fəaliyyəti üçün böyük imkanlar açır. Yəni, dünyanın ən qabaqcıl ölkələrində, Yaponiyada, Çində, Singapurda xüsusi iqtisadi zonalar var. Onlar iqtisadi zonaların inkişaf sürəti ildən ilə artır. Azərbaycanda yaradılan xarici iqtisadi, ələt iqtisadi zonasına investorlar gələcəklər. Bir müddət, uzun müddət vergilərdən azad olacaqlar, kömrük rüsumlarından azad olacaqlar. Yəni, sahibkarlıq mühiti üçün ən əlverişli şərait yaradılacaq. Kapitalist də, kapital da o yerə axır ki, orada mənfəət var. Burada da yüksək mənfəət olacaq. Bu mənfəətin də xaricilər tərəfindən qazanılması nəticəsində burada cənab prezident dedi, sonranın rəhbəri də hörmətli Valeh müəllim də dedi ki, minlərlə yeni iş yerləri yaradılacaq. Yəni, ələt iqtisadi zonası qısa zaman kəsiyində Azərbaycanın ümumi məhsulunda əmək elm tutumlu sahələrin xüsusi çəkisinin artmasına imkan yaradacaqdır. Mən hesab edirəm ki, cənab prezidentin ələt iqtisadi zonasının birinci mərhələsinin açılışındakı çıxışı, verdiyi tapşırıqlar yaxın zamanlarda Azərbaycanın bu istiqamətdə də mühüm nailiyyətlər əldə etməsini təmin edəcəkdir. Ziyad müəllim, təşəkkür edirəm. Artıq bizə ayrılan efir vaxtı da sona çatdı. Minnətdaram sizə. Televiziyamıza gəldiniz, proqramımıza iştirak etdiniz və bizim suallarımızı cavablandırdınız. Minnətdaram sizə, çox sağ olun. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugünkü efirimizin qonağı Milli Məclisin deputatı, iqtisadçı, alim, akademik Ziyad müəllim Səmədzadə idi. Təşəkkürlər. Bizə ayrılan efir vaxtı sona çatdı. Dünya televiziyasına baxırdınız. Efirdə DTV aktual idi. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.